Sosial şəbəkələrdə artıq fenomenə çevrilən Elgiz ilə izləverilişinə gələn Sevərin daha bir videosu sosial şəbəkədə yayılıb. Onun rəqs etdiyi video hər kəs tərəfindən çox bəyənilib. Baxın, setkalarını da pərvanə daşıyır. Sevərin setkalarını. Getdi. Sevinirəm, paltarımız onu günə gedir. Bu da mənim balım, tam səhər bal yeyəcəm. Baxın, setkalarını da pərvanə daşıyır. Sevərin setkalarını.